Münxen Təhlükəsizlik Konferansında Cənab İlham Əliyevin əlini sıxıb təbrik etmək üçün uzun bir növbə var idi. Azərbaycan Prezidenti konferansda gün yarım ərzində qarşı tərəfin xahişi ilə 30-a yaxın dövlət və hökumət başçısı, beynəlxalq təşkilat rəhbəri, o cümlədən qlobal iqtisadiyyatda söz sahibi olan özəl sektor nümayəndələri ilə görüşdü. Bu, eyni zamanda Azərbaycanın antiterror tədbirlərinin ardınca yaratdığı yeni status quo-nu dünyanın təhlükəsizlik arxitekturasında qəbul etdirməsi idi. 60-cı Münxen Təhlükəsizlik Konferansı bir daha göstərdi ki, Azərbaycan öz tarixində heç vaxt bu qədər güclü olmayıb. Hər kəs şahid oldu ki, həmişə lokal reallıqlara köklənməyə məhkum olan Azərbaycan artıq qlobal oyunçu kimi davrana bilir. Prezident İlham Əliyev daxili auditoriyada səsləndirdiyi o ritorikanı qlobal təhlükəsizlik konturlarının müəyyən olunduğu platformalarda da qoruya bilir. Məsələn, dövlət başçımız Ermənistanla münasibətlərin əhəmiyyətinin süni şəkildə şişirdilməsinə lüzum olmamasına dair Milli Məclisin tribunasından ifadə etdiyi mövqeyini rahatlıqla ATƏT sədri yaxud ABŞ dövlət katibi ilə görüşdə də dikt edir. İndi hər bir Azərbaycanlı əlini vicdanına qoysun və özünə sual versin. Əvvəllər biz bu cür davrana bilirdikmi? Bilirsiniz, bəzən eyfariyə düşüb kimlərinsə rolunun süni şəkildə qabardılmasına şahidlik edir. Amma hər kəs başa düşür, anlamayanda dərk etməlidir ki, yeni reallığın, bu gücün, zəfərlərin qarantı idarəliyib kursudur.